Sumqayıtda məktəblinin ölümü ilə nəticələnən yol qəzası baş verib. RTV Qafqazinfo istinadən xəbər verir ki, şəhərin Nəriman Nərimanov küçəsində mini avtomobili 2006-cı il təvəllüdlü Aydan Həbibovanı vurub. Ağır vəziyyətdə xəstəxanaya çatdırılan qızın həyatını xilas eləmək mümkün olmayıb. Bildirilib ki, Aydan Həbibova Sumqayıt şəhəri Anar Şükürov adına 25 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdi olub. O, ötən ay keçirilən buraxılış imtahanında 227 bal toplayıbmış. Faktla bağlı Sumqayıt Şəhər Polis İdarəsində cinayət işi açılıb, araşdırma aparılır.